Alo. Alo. Salam Kurban Bey. Ay selam Erasmus Bey. Buyurun nefesiniz. Müdahale için. Ama böyle mevzuya toxunmuşuz ki bugün mecburam. Buyurun. İzleyicileri de salamlayıram herkesi. Kurban Bey, bir iki mesele var, ona yüngül toxunmak istedim, çok vaxtınızı almayacağım. Buyurun. Demeli, Hikmet Təsənovun tərcümeyi halına bağlı biz danışmışız da etraflı. Bak, təsəvvür edin, bu adamı getirip 18 yaşında güya tabur komandirini muavin ediblər ve bu 18 yaşında rütbə alırdı, bilirsiniz bunu. Yani diyelim Yani de bu nasıl rütbə. sahtekarlığın mısın? Kurban Bey, SSR'in Dövlət Təhlükəsizliyi Komitəsinin təcrübəsində, praktikasında belə bir ənənə olubdur. Bu tür irəliləyiş, irəli çəkilmə halları yalnız ve yalnız şəcərəsi dövlət təhlükəsizlik orqanlarına xidmət eləmiş adamlarda olubdur. Yəni tutalım ki, Hikmət Həsənovun atası yəqin ki, Evet. çığul olub, agent olub, onun babası NKVD-nin agenti olub. Bu elə belədən olmur belə şeylər. Bilirsiniz, 18 yaşında insanın hələ bir şəxsiyyət kimi formalaşma mərhələsi baş tutmuyor. Hikmət Həsənovun şəxsiyyəti heç vaxt olmayıb, olmayacaqdır da, o heç başqa məsələ. Amma ümumiyyətlə, yəni bir standart yanaşmalarda belə bir qayda var da, yəni insan mesela siz götürüp KGB arxivlerini nəzərdən keçirsəniz, orada tek tük 18 yaşında belki agent tapa bilirsiniz ki, əməkdaşlığa cəlb ediblər. Niye? Çünkü hala formalaşmayıb. Onun hərəkətinə prognoz vermək olmaz. Onun ne cür davranacağına, 2 ildən sonra ne olacağına, ailə qurandan sonra necə olacağına heç kim təminat verə bilməz. Hikmət Həsənovun ve bütün bu Hikmət Həsənovların şəcərəsini araşdırmaq lazımdır. Bütün bu Tək onu yox ki, cinayətlər tək onu işlemek. yox. Hikmət, mən Ben size deyim de, onu demek istedim. İqbal Ağazadəni de, İlham İsmail, hamısını araştırmak lazım. Göreceksiniz ki, o Mehdi Mehdiyev var, şeyi həbs elətdirən. Bəli. Onun da babası. Onlar hamısı Rusun nökərləri olub, hamısı. Nəsillikcə. Nəhayət Qurban Bey, siz danışırsınız. Məsələn, insanlar yəqin ki, cavab tapa bilmirlər de ona. Tofiq Şahmuradov pili götürəndə kimdir ki? Sıradan bir 30 yaşlarında, mən onun haqqında təhqir işlətməyəcəm, çünki onun ailəsinə nəsilinə müraciətim var. Sonda müraciət edəcəm. Tofiq Şahmuradov o boyda səlahiyyətlər əldə edib. Təsəvvür eləyin, Nəsimi bəy yadınıza gəlir, Sinefirdən deyildi ki, Tərtər hərbi prokurorunun üstləntiqinə tapşırıq verir ki, bunu tutun, aparın. Bu yalnız o halda mümkündür ki, ona kimlərsə bu statüsü vermiş olsun. Bu sual məni ömrü boyu narahat edib. Aprel ayında mən bir keçmiş vaqon yoldaşımla görüşdüm. Bu necə bu kimdir ki, bundan verilən şikayəti məhkəmə götürmür, təsəvvür edirsiniz. Məhkəməyə ki, Hikmət Həsənova tabi deyil, Xanlar Vəliyevə tabi deyil. Bu nədir belə? Mənə dedilər ki, Tofiq Şahmuradov ikili agent olurdu. Həm Rusiya Xüsusi Xidmət Orqanları onu verbov edib, Apar Münazim Bayramovun təhvil vermişdi də. Eyni zamanda Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi idarəsinin agenti olubdu. Deməli, bu bütün o generallardan da Thanos yığıb detexəyə ötürülmüş. Ona göre mi Onu onu koruyorlar? məhz Bəli, məhz ona görə onu bugün qoruyurlar. Əgər belə deyilsə, mən xahiş edirəm, Dövlət Təhlükəsizlik Xidməti rəsmi açıqlama versin ki, Tofiq Şahmuradov dedik agenti deyil, heç vaxt olmayıb. Mən onun hansı tarixdə, kimlər tərəfindən əməkdaşlara cəlb olunduğunu və hansı təxəllüs altında fəaliyyətini açıb deyim. Bu belə. Sonda, mənim Tofiq Şahmuradovun ailəsinə, nəslinə müraciətim var. Yəqin ki, onun nəsli var da, göbələkdəki yerdən çıxmayıb. Baxın, mən bir kəlmə təhqir eləm. Mən istəyirəm ki, kim bunun ailəsini tanıyırsa, nəslini tanıyırsa, mənə çatdırsın. O nə cinayətlər törədib, nə əməllər törədib, bunu qanun bilər. Qanun, dedim də, onun himayədarlarının qarşısında acizdir. Tofiq Şahmuradov
Ben onun ailesine, nesline müraciət edirəm. Şəxsən mən təhqir edib dəfələrlə. Ben istəyirəm onun nəslində bir balaca ağlı kəsən adam varsa, ona desin ki, dursun məndən video müraciət edib üzr istəsin. Əks halda, o nəslin gec ya tez gələcəkdə, yaxın gələcəkdə, uzaq gələcəkdə nələr yaşayacağına görə mən məsuliyyət olarını öz üzərinə qoyuram. Ona görə ki, demişim, təhqiri mən heç kimə bağışlamır. Heç kimdə bağışlanmayacaqdır. Bizim gördüyümüz iş vicdanlı iş olub, dövlət namin olub, xalq namin olub və bu yolda bizi təhqir eləyən hər bir şəxs, tiktakı şəxsi məsələdir də, biri varsa mənim fəaliyyətimə deyəsən yalandır, böhtandır, biri də var məni təhqir eləyəsən, mənim ailəmi təhqir eləyəsən. Mən o fədai asaydının rəhbəri var o gədə. Mən ona aprel ayında, may ayında, iyun ayında bir neçə dəfə zəng elədim ki, Bakıdayım, gəl sözüm var, özünü dandırdı, dedi o mən deyiləm, o başqadan başqa ad verdi. Tofiq Şahmuradovun nəslində, əgər onun nəslində bir nəfər az çox baş işləyən adam varsa, mən müraciət edirəm. Yaxşısı budur, onu çıxardım, məcbur edeyim. Hər şeyə görə üzr istəsin. Eləməyəcəksə. Keçən dəfə söz verdim Hikmət Həsənova, dedim 24 saat vaxt verirəm. Eləmədi, durdum, dedim Nəcməddin onu necə cəlb edib bu işlərə. Tofiq Şahmuradov nəslində bir adam varsa ağlı başında, bunu məcbur eləsin, 24 saat ərdində dursun, üzr istəsin. Oradan o tərəfə mənə lazım deyil. 24 saat 10 dəqiqədən sonra lazım deyil. Bugün Bakı vaxtı ilə saat 11-in yarısıdır. 22:30-dur təxminən. Sabah 22:30-a qədər Tofiq Şahmuradovun üzr istəmək imkanı var. Heç eləməyəcəm. Sadəcə bundan sonra onun nəslindən 50 adam da durub üzr istəsə, heç nəyi qəbul edən deyiləm. Amma, demişəm, onun ətrafındakılar var. Onlar da kim nə təhqir eləyib, hamısının cavabı veriləcək. Sadəcə bugün qarşımızda böyük bir ictimai yük var. Dövlətə görə, xalqa görə məsuliyyət daşıdığımız bir iş var. Şəxs işlər ona qatmaq istəmirəm. Bunlar yekunlaşanda növbə şəxsi məsələlərə çatacaq. Və şəxsi haqqı hesablarda əsl Azərbaycan ənənələri qaydasında həyata keçiriləcəkdir. Heç kim düşünməsin ki, Azərbaycan xalqı yoxdur, onun ənənələri yoxdur, onun qaydaları yoxdur. Əgər kiminsə nəslində bu qaydalar yoxdursa, kiminsə bütün şəcərəsi Xanlar Vəliyevin Azərbaycan hərbiçilərinə yaxdığı yolu keçibsə, bu deməkdir ki, hamı belədir. Mən istədim bu şeyləri deyim. Birinci, Dövlət Təhlükəsizlik Xidməti açıqlama versin ki, Tofiq Şahmuradov DTX agenti deyil və heç vaxt da olmayıbdır. Və ikinci, 24 saat dediyim kimi. Təşəkkür edirəm, üzr istəyirəm vaxtınızı aldığım üçün. Çox sağ olun, sağ olun, var olun. Mən Azərbaycan Xidməti Mühəndisləri adından təşəkkür edirəm Rəstun bəyə. Sabah saat 23:30-da gözləyək. Amma onu deyim ki, bu Tofiq Şahmuradovun törətdiyi əməllər bunlar üzürlük deyil. Üzürlə yəni yüyləsi bir şey deyil. Adam açıq şəkildə cinayətlər törədib. Bu tərtər cinayətin iştirakçısıdır. Mütləq qanun qarşısında Hikmət Həsənovdan bir də cavab verməlidir. Onun başqa yolu yoxdur. Bu belə də olacaq inşallah Allahın köməkliyi ilə.